Hər kəsə salam, Triginta Septim kanalında Black Myth: Wukong seriyasına baxırsınız. Mən Septim, seriyanın sponsoru Kral Games online oyunlar mağazasıdır. Hansı ki bu oyunu bizə təşkil elədi. Məlum məsələ və bir neçə ekskluziv oyunu daha əvvəldə təşkil eləmişdi. Biz isə qaldığımız yerdən davam edirik. Bəli, axırıncı dəfə səhv eləmirəmsə burada qalmışdıq. Ya da ki, bəlkə də səhv eləyirəm, amma o yadımdan çıxıbdır. Ona görə harada doğulduqsa orayla da davam edək. Xatırladım ki, biz 5-ci fəsildəyik, oyunda cəmi 6 fəsil var. Artifaktdan, səndəm artifaktlardan elə 6 dənə imiş, mən elə bilirdim 5 həm, deməli baxın, relikviyalardan daha doğrusu görürsünüz. Budur, bir də ortada, ortada da var imiş. Bəli, internetdə elə belə şəkil qabağıma çıxdı, sizin üçün şey düzəldəndə, şəkil düzəldəndə, cover fotosu düzəldəndə, ona görə də belə-belə işlər. Deməli, burada bizim bir dənə yan daşların atası, Çoblə. Belə şey də var, ə? Daşların atası gəldi. Bu qarından oxşuyur həqiqətən ata olduğuna. Hop hop hop, adətən elə orta yaş kişilərin qarnına oxşuyur bir dəqiqə bu. Hoppa, qəşək. Burası məni də yıxmasaydı ki. Al ə, soğ çivə görmə ə. A, ona bax, əlində meyi daşıyır. Davay, davay, götürünən, götürünən. Hava! Hop! Get. Oğraş dərində meyi daşıyırdı. Özdə elə pis daşıyırdı ki, bir balasız at. Bu çox zəifdir, bunu heç işlətməyin mənası belə yoxdur. Bu ruh kimi. Daşların atası. A, deyən gözdə görüm. Gözdə görüm. Biz daşların anasını öldürmüşdük. Bu da daşların atasıdır. A, biz daşların anasını öldürmüşdük. Hanı buradadır. Götürmüşük onu. Yox, onu götürməmişik. Çünki o, ondan işin çıxmadı. Bu da daşların atasıdır. Anası daha yekəydi. Yaxşı, çox şey eləməyim. Gözlə, bura getmək olur. Hə, olur, gəlin belə gedək. Belə də gedə bilər. Ayda, nə bilim, qoy görüm buranın axıra qədər gedim, görüm burada nə var. O, bitki bitirmiş, hə, burada. Alov zıngrov. Alov zıngrov, nəsə belə bir şeydir bitkinin adı. Hoppa, sən kimsən belə? Sən nəsə nə belə? Canın da getmir, yə. Bala, di get bala. Hoppa, bu zərbən gözlə... Aa, bu zərbən gözləmirdim səndən. Oy. Nə qəşək danışırsan sən, iqruşka kimi? Suyun altında qalmış iqruşka kimi danışır. O, bu! Bəbiş deyil elə bil bu, bəbiş kimi dalaşır. Oy bilə, yaxşı qutardım, hə? Ölə bilərdim. Yaxşı qutardım. O nə idi? Ayda, gecistim. Maxmaq istedim, görün o nədir elə. Hoppa, dərman. Yüksəliş paraşoku. Yüksəliş paraşoku mənə nə verir? Bundan tırıq qədərdir məndə. Tırıq qədər dediyim 2 dənə. Əsas materialdır, əsas material. Mənə ilahi, yox, göy lenti var. Gök lenti, gök lenti lazımdır mənə. Ki paltarları gücləndirim. Burada düşək. Darvazadan içəri girənə qədər. Oy, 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 sən nə olsun, hə? Hoppa. Bələ. Təxmin eləmişdim diriləcək.
Təxmin eləmişdim. Davay yenə. Get döş ona. Zor söhbət də. Bu, deməli bunları döyməyim yəni taktikası var. Bunları partladırsan onun yanında partlayır, onu da zərbə indirir. Burası alınmadı bu dəfə. Nəsə bunu belə dondura. Bunda nəsə canı çox. Mavilərdən deyəsən brad. Yo, mavilərdən deyil yəqin ki. Yəqin ki. Yo, deyil. Amma nəsə canı az gedirdi. Götür, görmə pul. Bu boyda pul var burada. Mənə 30 min yığmaq lazımdır, xatırlayırsınızsə. Ki, mən şey eləyim. Özümə təzə çomaq düzəldim. Hop, çatdıramadım. Dedim, yəqin ki, bir dənəsini qoyaram. Qoyanmadım. Belə, bu tərəf. Bizim indiki kutu, can kutusu. Məncə kifayət qədər güclüdür. O, o, mənə lazım olan şey. Mənə tam da lazım olan şey. Düz rəqiblər lazım deyildi mənə. Da belə şeyə görə. Qoy da partlasın. Aksiya öldü. Mənə bu lazım idi uşaqlar. Hop. İndi deyəcəksiniz niyə bu lazım idi. İndi göstərəcəm sizə. Mənə təcili geri qayıtmaq lazımdır. Deməli. İnternetdə işələndiyim vaxtı oyunun sirrləri haqqında biraz məlumat araşdırıram ki, oyunu keçəndə bat keçək də, bəli, dibinə qədər keçək. Və mənə orada maraqlı bir məlumat gəldi, çatdı ki, sən demə biz bizə verilən standart butulka var. Ha. O standart butulkanı 9-a qədər qaldırsaq, burada hardasa gəlib, onu 10-cu, imini bu xəritədə, məhz bu xəritədə, bu fəsildə, hardasa 10-cu səviyyə qaldırmaq olar. Pulsuz, parasız, heç nəsiz. Burası 9-san, hə, gəl sən 10 eləyim, deyəcəklər. İndi gedək təzdən meymunun yanına. Tulkanı gücləndirək. Çünki mən bilmirəm burada hansı yerdədir həmən o yer. Tulkanı pulsuz gücləndirən yer. Bir dənə bunların yanına gələk. Sonra bir dənə də bir şey öyrəndim. Sən demə, biz keçən bölümlərdə skandxa topluyuruq. Hər fəsildə var skandxa. Xatırlayırsınız, 2-də... 6 dənə göz, 6 cüt göz yığandan sonra getdik bossla dalaşdıq, onun üstündən düşdük, nə bilim. Başqa yerdə hardasa gedəndə meymun vardı başın üstündə, onun üstündən götürdük və s. Hər xəritədə var imiş. Mən onu birinci xəritədə, birinci fəsələ getdim, təzdən qaytardım, götürdüm, başqa bir yerdə, gizli bir yerdə imiş. Və sən demə, bir dənə 5-ci fəsildən başqa hər yerdə var. Və bunu yüksətməklə 9-a qədər. Bunu elədim əfsanəvi. Görürsünüz, bu mənə heç nə vermir. Prosto rəngi belə qəşəng deyil. Bunun nəsə verməsi üçün mən getməliyəm, onu 10-cu səviyyə qaldırmalıyam. Hop, iç bunu. İç nə edin, ye bunu, götür bunu. Pulumuz nə qədərdir? Pulumuz 30 min deyil, yox. 30 min olsaydı, çomaq düzəldərdim. Getdik. Gedək əvvəlki yerə. Dəyişək, bura. Bura qədər asmışıq. Hələ 3 dənə at arabası öldürməliyik, hansı ki şeydir, birini öldürdük, ondan 3 dənədir səhv eləmirəmsə, ya 4 dənədir, bilmirəm. Bu barədə bizə heç bir məlumat vermədi oyun. Bəlkə də deyib, bilmirəm, qaçdım yəni, fikrimdən qaçdı. Gedək. Gedək, ətrafı gəzdik, dolaşdı. Tulkalarımız çox da bu arada, fərqli-fərqli. Oy, fərqli-fərqli tulkalar yığmışıq, fikir verin. Zor söhbətdir bu, amma can dolduranda 50% az doldurur. Zato zərbəni artırır. Nə biləm, gedər. Belə deyim, hardcore oyunçular üçün gedər. Profesional oyunçular üçün. Mən özüm heç vaxt profesional oyunçu ya zor oyunçu demirəm. Çünki deyiləm. Hə, o tərəfdə sandığı açdıq o heç.
Hoppa. Ya ikinci at arabası hardadır bəs bu? O bir gördüm. Kimdir kömək istəyən? Öpürəm. Gözlə bizdən kimsə kömək istədi. Burada yaxınlarda özdür. Bəlkə aşağılardadır. Neyisə. Buradan bir siz qəşə sual var. Mən indi buradan düşüm yerə. Ya bunun içindən gedim. Neyisə bunun içindən gedim. Buradan düşsəm birdən qaçırdaram o neyisə. Alova müqavimət, qoy gəl. Alova müqavimət verən nəsə bir şey lazımdır mənə. Alov yenə də babat yandırır. Gözlə görməyə yolmazdım. Oradan girdim. Buradan girdim də, hə, buradan girdim. Sağa, sola. Sağa və sola 2 dənə yol var. Hoppa. Bu yol deyilmiş. Bu mükafat zonasıymış. Nə versən mənə? Təsbih. Qəşək. Təsbih fırlada biləcəm bu oyunda. Hana təsbih? Nə verir mənə təsbih? Elə də yaxşı. Bu ax şarlar da güclü zərbələr üçün konsentrasiya doldururuğu. Onun sürətini artırır. Hoppa mavi. Buna çox imkan verməyək bizə qoysun. Hara nə oldu? Hara vurdum? Demək ki, balaca... Balacaya qoydum o boyda zərbəni. Hoppa, hoppa, hoppa. Bu yaxşı şey deyil. Mən nətər çolaq kimi onun yanına keçdim, vuramadım. Haa, o partlayırmış. Mən deyirəm, o niyə boğazını ilə tutdu. Götür. Yaxşı adı onun adı, nədir o götürdüyümüz? Peplalitsi, kül sıfat. Okey, kül sıfat olsun. Şad oldum. 1200. Nu, buna da şükür. Davay, dur, dalaşaq, dur. Dur, dalaşaq, dur. Deyəsiz, haradan bildim, boynunu gördüm, peysərini gördüm orada yerin altından çıxırdı. Get. Bay, prinsipən öldürdüm, dedim, qoy qalmasın orada tək. Bura getmək olmur. Biz sağa döndüyə, bir də solo yol var idi. Düz deyirəm. O, 720. Gözdə, o çıxışdı deyəsən. Gəl bir dənə qaydaq, o bir tərəfə gedək, sol tərəfə. Bəy, heç nə qaçırtmayıq da, birdən xəzinə zad olar. Bəy, buranı açdıq. Buradan gəldiyi oranı açdıq, gəldiyi bura. Burada gələndə deyəsən 2 dənə yer vardı. Sol tərəf, sağ tərəf. Sol tərəfdən də girdik, götürdük, hə sağ tərəf. Yox, pis, heç nəyə qaçırtmamışıq, düz gedirik. Orada arabanın yanına yəqin gev çıxırıq, yox. Dayan görmə, azdan. Görürüz, asandıcə bunlar döymək.
Çünkü elə bil ki belə deyək də mavilər onların böyüyüdür. Maviləri döydünsə ruh səndədirsə psixo da yani ondan sonra sənə qorxusu yoxdur obrislərini döymək asan olur. Bəlkə də psixoloji bir şeydir bilmirəm. Amma qəşəy dağlardır fikir verin sıfatlarla zaten. Deməli deyəsən burdadır hə burdadır. Xahiş edirəm kömək. Götür görmə ruhu. Dayan görüm. Ha bu dolmuyor hala ki. Yani benim şeye dözümlü şeyim var, flaşım var. Ben onu niye giymirəm ki? İndi yadıma düşdü. Özüm bunu döşüyüm. Memunu gördünüz ne babaktan aparır? Babaktan aparır. Da belə. Bunu deyirəm uşaqlar. Məndə burada bu var da. Bunu mən işlətmirəm ki. Lavadan tamamilə qoruyur. Bu nə verir? Nu, 2, 6, minus 2, minus 6. Nəyisə, bilmirəm. Lavadan tamamilə qoruyur. Alovdan isə babat artırır müqaviməti. Alova. Və kimdir burada kömək istəyən? Neyiz gedək. Kimsən kömək? Kime kömək la? Oy bilə boss fight. Cavan oğlan kömək. Ayda tülkü deyir. O sənsən xeyrxalq meymun kömək elə mənə xayiş. Dağlarda aləm dəyər bir-birimdən sətin qaçdım ama yolda mən tutdular. 3 gündə mən tuturlar burada. Ay sən, ay sən, gör nətər girən eləyir. Mənə ailəmi xilas eləməyə kömək eləyərsən, nə deysən hər şey eləyəcəm sən təşəkkür eləmək üçün. Haa, master, sahib düzdür, qız hər şey eləyər. O bile iki tane boz. Süratli külək. Baş. Vay bile bu ne de? Vay bile. Başını koparıblar ki kimdirsə. Ayda pis vaxtı gəldim. Şeyləri işlətdim ona. Aha indi gəl burada bilmək lazımdır hansını birinci döyəsən. Yəqin ki birincini bunu döyəcəm ondan sonra yerə düşəcək. Neyse bu dəfə heç. Bu dəfə gəmb eləyək. Cındırara bax. Üzə ikinci dəfə də qoymadılar tilsim işlədim. Birinci də qoymadı dondurum. Bunun arxasından axı qorumalıyam elə biliyor. Hoppa, nə qoydum. Oo, nə zor. Qız da bizə ürəkdirək verir. Nə qəşək tülküdür. Səsləndirmə aktyoru qəşək seçiblər. Nəysə, sizin ölümünüz gəldi. Sizə bu meymun lazım idi. Kimdir oradan üstümə fürür?
Bak memunun bu gücü var ha. Döşədikcə canını zadı doldurmaq. Əfsanəvidir bu. Bu birinci baş. Nəhayət bitdi. O öldü. Ayda pis vaxtı dondurdum ya. Bak dəymir ona. Ha, ancaq belə. Ancaq döşəyəndə ha, dolmayıb bu. Elə biləm dolub. Bu nağarır. Ağzın pis ilənir, oyca get. Oyca get. Ağzından pox hissi gəlir, oyca get. Boydum hə, boya bildim. Boydum. Başı nə inirəm? Bunların nəsə sirri var. Ola bilər bunlar imini harasa şey eləməliyəm, ilişdirməliyəm. Ya da ki prosto belə eləməliyəm. Döşəsin. Mən də ona döşəyim. Çətin bosslar deyil. Çətin bosslar deyil. Oy bilər, bu tüpürmək olmaya da. Ha, külək vürür prosto, elə bildim dondurur. Prosto alovun içinə dəysə. Ha, yox, elə bildim alovun içinə. Ay ki, staminam qutardı, bəsdir. Başa düşdüm. Haydan alınmadı. Aa, alındı. Gel buraya. Bu da belə. Elit yaugaylar. Sürətli. Reski alov. Bir de külək. Hop. Kıza dönüşdü. Oo, kızlar der senden atır ölür. Ama ben daha geçe kızlar diyorum sen görmüşen. Yavgay. Öz əsl yüzünü göster görüm. Ve yalan danışma. Yoksa ağzının üstünden koyacağım bundan. Ben az qal ölərdim. Çok sağ ol mənə xilas elədiyin üçün. Mənim adım Pimpindi. Knyazın kızıyam. Knyazın kızı yok da avlatmaq istə məni. Mən səni tanıyıram. My mother is Princess Fairfox. You killed her. Sen öldürdün anamı. Nəmlinə bu tülkü, nəmlinə tülküsü. Anamın adı deyir nəmlinə tülküsüdür, tülküdür qardaş. Sen onu öldürdün. Anam öləndən sonra atamla yaşamışam. His wife Princess Rickshaw arvadı, Princess Locha məni öz ailəsinə qəbul elədi. Sonra mənim qardaşım Baxtisava Guanindən geri qayıtdı və biz bir yerdə idik. Həyat zor idi. My brother was kind. Qardaşım mənə yaxşı davranırdı ailəmə qarşı. Amma sonradan nəsə bilə onu dəyişiblər. He secretly summoned his old troops for a coup. Atanı, ataya qarşı qısaca üsyan eləyib. Onu türməyə salıb. Mən də qaçdım. Mənə kömək lazım idi. But barely after leaving the place his minions fell upon me. Çıxan kimi onun köməkçiləri məni tutdu. The Bull King's might is known. Even together Wukong and I couldn't rival him.
Rakshasi's plantain fan is also formidable. And you want me to believe that they were subdued by a king? Deyir ki, knyaz öküz başlı knyazla on Locha, prinses Locha deyir, o qədər güldürdülər ki, Hukunla biz ikimiz təkcə knyazı öldürə bilmirdik, döyə bilmirdik. Nəsə, deyir, tülkü sənə soxur. Yəni, ətrafa bax. Only my brother Samadhi fire could wreak such havoc. Oh no. O yox. My father is dying. Atam ölür. Xahiş edirəm, kömək elə. Məni və ailəmə kömək elə. Perilous place this is. Təhlükəli daha deyim sənə. Keep this cigar. Al bunu götür Sıqadan özündən. Lazım olacaq sənə elə. That's a voice I know. Mən bu yolu səsi tanıyıram. I'll go ahead and take a look. Gəlim qabağa görüm nə var nə yox. Bu köhnə meymundan dostuydu. Vaxtımız yoxdur, gedək. Arxamca get. This way. Bu tərəfə. Nəysə, bu bizim Çubadze bu Ukunun köhnə dostudur və köməkçisidir. Deyir, hətta biz ikimiz ondan öküz başlı kralı döyə bilmirdik. Bu da qızın sözlərinə görə isə qızın qardaşı prosta gəldi, ikisini də şey elədi. Türməyə bastı. Deyir, tək onu döyəmirdi, qaldı ki arvadınla bir yerdə. Maraqlıdır. Nə sata bilərik? Hoppa, 3600-lük. Bu nə idi ki belə? Böyük qızıl parçası. O, 31000. Amma ala biləcəyimiz nə qəşəng şeylər var. Fikir verin. 6 dənə bundan. Yaxşı, gəlin silahımızı düzəldək. Burada deyəsən buydu düzəltməli, hə? Ya burada... Yox, bu deyildi. Bunu nə vaxtı düzəldərik, əlavə dursun. Bunun prosta, mənim siz nə maraqlıdır. Burada bunu... bu heç, sonuncu lunu döyməliyəm onun üçün. Bunu açmaq üçün sonuncu lunu döyməliyəm. Hop, bu da belə. Bu nədir? Bu... dəyişmək üçün təzdən şey istəyir mənə. Başa düşdüm. İndi mən başa düşürəm ki, bunu düzəltsəm material itəcək, yoxsa nə, tam başa düşmürəm necə işləyir o. Nəysə, gedək. Gedək, davam edək. Meymun sənin qulağına nə dedə, yalanın? Mən qan qısasından imtina elədim, o hələ də məndən xoşu gəlmir. Mənim qardaşımın köməkçiləri hər yerdədir. Mənə yaxın dur, xeyrxax meymun. Biz burada qardaşımla tez-tez oynayırdıq. Yaxşı. Gedək görək. Nəsə, səslər xoşuma gəlmir, amma gedək. Mən o deşikdən girəcəm, sənsə o ortadakı yarıqdan. Yaxşı. Mənim ayaqlarım, mənim lapqalarım sənin ayaqlarından daha sürətli. Deyəndə sən 4 ayaqla qaçsan. Ətrafa baxaq, birdən başımız buna qarşıq nəyəsə itirərik. O, ata oradadır, oradadır, atadır. Əslində, indi gedək ki, bu da bizə soxuş gəlir. Heç belə söhbət də yoxdur. Aha, indi bunun arxası camı gedək, yoxsa o bir tərəfə. Bu tərəfə də xeyli yol var, ona görə deyirəm. Gəlin, bir dənə birinci burada bir iki dənə şey götürüm sonra. Ümumiyyətlə, baxmaq istəyirəm buralarda nə var deyə. Hə, buralarda heç nə yoxdur, prost.
Onda bu böyük zonada yəqin ki dava olacaq biz qayıdanda. Əgər qayıtsam. Ya prosto böyük zonadır. Çox qəribə görünür çünki. Ya da ki bu alov sönəcək o tarafa keçəcək, nə bilim. O lavadan bizi qoruyur əslində bizim şey, paltar. Qaç. Burada içeride qəsrin içində gizli yer olacaq. Aa, anası da deyəsən atasına qarşı durublar. İkisi də deyəsən atasına qarşı şey eləyiblər. Nə burada deyəsən tullanım onun içinə suya. Ciddisən? I didn't take you for a dawdler, kind monkey. Ha, prosto dedi düş. Hələ mənə də deyir ki, nə yavaşsın sən. O qədəm ölmüşəm ki, ora bura özümü atmaqla. Oy, bülə. Buralarda bir tanrı var, hansı ki kömək eləyə bilər. Bizlə bir yerdə razı salsaq getməyə, o anamızı razı sal, anamı razı salacaq ki, yelpəyi versin bizə. Yelpənək deyəsidim, yelpənək xiyar deməkdir cəbətlə. Yelpək. Hop. Hoppa, bir bu çatışmırdı bizə. Hoppa. Hoppa, magma, lava. Tak, o dirilib gələcək istəmirəm. Nəsə pis səslər eşidirəm arxamca. Hə, gördüm. Salam ələk. Oha. Ay, erikini sıxıram da. Bunun zirehi böyük güclüdür deyim sizə. Yandım ana, yandım. Qoy da, nə pis qoy da. Burada konkret bir dənə bir şey var, onu işlətməliyəm. Bunu göstərəcəm sizə. Bunu döyməyin asan yolu, bunu zirehini məhv eləməyin asan yolu. Sizə göstərəcəm nədir. Abi onu save eləyirik burada. Save eləyəndən sonra biz sizlə qayırıq. Burada. Dəyişirik bu üç bıcağı buna. Ən yaxşısı odur. Sonra. Nə ala bilirəm burada? Qızıl ip. Qızıl ip bizə lazımdır. Pulumuz olsun, alarıq. Gözlə, dincəldim mən? Yox, dincəldim. Dincəlmədim. Bir dən dincələk. Şey götürdüm, daşa dönməyi. O zərbə vuran vaxtı mən daşa dönsəm, sırası onun zərbəsindən şey, qalxanı qırır. Mən bildiyim qədər. Yəni, əvvəl eləyir, bilməm. Qalxanı rəqiblərə qarşı elə doy gəlir, deyim. Gəlin bunu belə eləyək, daha tez də olsun. Əslində, daşa dönmə zor söhbət, sadəcə bir az qaldırsaq səviyyəsini. Belə indiki halda çox zəifdir, lazımsız dərəcədə. Ah, qız olan daşdı bu. Bunlar daha sürətlidir, amma canlara daha azdır. Və bunlar riski çıxa bilir, o birisi şeylər kimi yekə deyil deyə. Qırıl burdan, istəmirəm. Bu da rəqibdən. Dediyim ki, balacadır deyək. Dən götü çöl. Yox! Bülə. Mən ara düşdüm. Bülə, mən hara düşdüm? Düzdə lavanın üstündə gəzə bilirəm, məndə qoruma var, amma
Bura mən düşməməliydim axı, mən yuxarı ilə. Aha, buna bax. Yüngül atlet elə bil, buna bax. Bəs mən bura nətər çıxım təzdən? Donmuş magma. Oh, nəsə təzə bitki. Nə bitkisidir bu? Ya, bu meymun daha zəifdir. Yo, meymunlar eynidir. Alınmadı. Neyse, alınmadı. Mən elədim. O mən elədim. Ay da səhv saldım, it isimləri elə bildim, o birisidir. Kimsə danışırdı bizim haqda. Gözlə görüm, aşağıda da nəsə axtarılmalı, gəzilməli yer var imiş. Gözün yön buralarda heç nə qaçmadım. Ya buralarda heç nə yoxdur. Hə, onda gəzib qaçıb gəlib təzədən yerə düşməliymişəm mən. Bu arada oradan götürdüyümüz alov xurmasıydı. Adı elə idi, alov xurması. O nədir ha, maşın yekə. Yəni sonuncu araba o da. Buradaykən alov xurmasını yığaq. Hoppa, toxumunu götürdük, qəşəng. Bəxtimiz gətirdi. Salam ələk. Sən kimsən? Hər ehtimalı qarşı dondurum səni. Heç xoşuma gəlməyirsən, alovlu meymun olmuşsan. Meymun oxşur, fikir verin. Bizim dalaşdığımız, döydüyümüz meymun oxşuyur. Biraz çətin. O, bizim döyməli olduğumuz arabalardan biri deyilmi bu? Bu da belə. Nə eybəcər qurtlardı. Hələ indi fikir verirəm ki, adam başıdır. Qəşəy, material, ruhu götür. Nədir bu? Dartmaq. Dartdım. Niyə dartamıram? Deməli bunu mən döyməliyəm. Yox, bu ölüb onsuz da. Maraqlıdır. Maraqlıdır. Bəlkə bunu işlədim. Yox, o yox, o yox. Bəlkə gücüm çatmır. Bəlkə belə eləsək. Yox, alınmır. Nə bilim, bəlkə dondurmaq zad lazımdır da, nə bilim. Yəqin ki, bura qaydarıq. Bunları birinci öldürək, burası bizə buna rahatlıq verməyəcək. Nə yaxşı götürdüyə toxumu ikinci dəfəyə. Yəqin çox-çox nadir tapılan ağacdır, burada ancaq burada bitir. Ona görə yəqin ki, el eləyiblər ki, tez götürüm, çox da mazq olmayın burada.
ki onsuz da başka içeride tapılmır. Oh, kiminsi ürəkli səslərini eşitdim, hə bunların. Bu da belə. Gidək. Gördünüz, qalxanı qırmağın ən rahat yolu. Ümumiyyətlə bunu udmağın ən rahat yolu qalxanı elə qırmaqdır. Gözlə, gözlə. Eləmə, eləmə, ikinci fatma. Üstündən material yığıram, bunları indi fikir verdim. Belə mi getməliyəm? Belə mi? Gəlin birinci belə. Bura niyə belədir? Hə, bildim də bu buradadır. Vaxtında. Aa, bu mavilərdəndir. Bu da belə getdi. Ver görmə ruhunu mənə. Amma asan öldü. Elə də güclü bir şey deyildi. Rakşasa. Rakşasa nədir la? Torpaq rakşasası. Hoppa! Gök lenti. Mənə tam da lazım olan əşya. İki dənə oldu. Artıq hansı paltarı gücləndirə bilərik? Tak, oradan gəlinim, ora, bura, bura gedirik. Burası bilmirəm hansı paltar. Aha! Sən bizim həyatımızı... Ayda, mən bura düşdüm. Ayda. Qırıl buradan. Bizi arxamıza gəlmə, sən zanım. Hə, orada ilişdi qaldı. Əsəbləşə, əsəbləşə qaldı. Bircə boss fight olmasın, xahiş edirəm, manam yoxdur. Ayda, oğraş gülüşdən torp, çomaq istəyir, meymunu istəyir. Biri yoxsa ölü. Halt! Intruders! To the princess palace face. Lan bunlar mı? Oy bilə, iki dənədirlər, nə? Boşuna işlətdi. Aaa, belə iki dənədirlər. Onu da birinci bunu döyüm. Rəxtimiz gətirsə tez bazar öldürəcək. Hayda, yok oldu. Ha, bunları mən sırayla döyməliyəm, indi belə çıxır. Vay, çındıra bax, zərbəmin ortasında nətər yandırdısa hər yeri. Mazgıdır bak, bu konkret mazgı şeydir. Ya öldü. Ha, təsəvvürəli öldü. Bir,
Ne tüstü ha, ne tüstü, hardasan? Ne tüstü ha? Al bir tane sağ buz. Nehlek şeytana. Səhv yerə vurdum prosta istiqamət. Üstünə verəcəksən yalanlanca. Bizim indiki jump tulkamız çox yaxşıdır. Bu da belə. Aa, bu koruymuş. Mən də deyirəm bu niyə deyir korum kor. Mən onun yanına getməliyəm. Getdin mi? Ver. Ruhunuz adı da verir bonus kimi. Mənə qızıl ip yox. Mənə göy parçası verin. Göy. İkisi bir yerdədir bu. Ha. Mənlik deyil. Məncə ən yaxşısı indi bizim işlətdiyimizdir. Bəbişdən daha yaxşıdır bu. Özünün xüsusi effekti yoxdur. Yəni, məsəl üçün, hər seçdiyin ruhdan sənə nəsə bir effekt gəlir, bonus. Amma özünün effekti olmamasına baxmayaraq çox güclü zərbəsi var. Və ümid edirəm buralarda da sən məbəd var. Save eləmək üçün. Çünki bir dənə də boss fight olsa ayıb olar. Hoppa, məbəd. Qəşəng, məbəd. Dən, məbəddən əvvəl onu götürək, az gözləyirdik. Nə var içində? Qəşəng, mananı artırır. Mənə qaqraz mana lazımdır, prosa canım az qalır. Bir dənə də bu. Şöyle bir tane bu öküz qanı. Bir tane öküz qanı verdi, başka iş ne? Məbədən yanma effekti zordur, ne var? Çok zordur, kənarlarında elə çıxmaq. Neyse uşaqlar, bu bölümü biraz qısa tuturam. Niye? Çünkü məncə tam vaxtı da dayanmağın. Artıq növbəti bölümdən davam edərik buraları gəzməyə. Çünki əvvəlki bölümlər biraz uzun oldu. Məncə bu bölüm biraz qısa olsa olar. Mən sizinlə sağollaşıram. Kanala abunə olmağı, like atmağı, videoya yazmağı unutmayın. Növbəti videoda görüşənədək.